Kanalımıza Suraxanı Yeni Günəşlidə kirayə yaşayan Lamiyə Mehraliyeva müraciət edərək deyir ki, onun 9 yaşlı oğlu Həsən Mehraliyev 2012-ci ildə 6 aylıq dünyaya gəlib və 3 ay süni cihaza bağlı qalıb. Doğulduğundan xroniki ağciyər çatışmamazlığından və nəfəs yolunun darlığından əziyyət çəkən Həsənin valideynləri bildirir ki, illərdir Azərbaycan həkimlərinin məsləhəti ilə Həsən Türkiyəyə müalicəyə aparılıb və əməliyyat edilib. Ailə deyir ki, əlimizdə nəyimiz varsa satıb Həsənin müalicəsinə, əməliyyatına qoymuşuq. İndi isə onun müalicəsi üçün heç bir imkanımız yoxdur. Ailə Azərbaycanın xeyirxah və mərhəmətli insanlarına üzünü tutaraq kömək istəyir. Çünki Həsənin həyatı risk altındadır. Onun müalicə olunması və əməliyyatın davamı üçün dəstək lazımdır. Biz də Kanal 13 olaraq Azərbaycan xalqından Həsən balamız üçün bir addım atıb dəstək olmasını xahiş edirik. Gəlin Həsən balamızın ürək dağlayan durumuna biganə qalmayaq və Həsən üçün birlikdə nəfəs olaq.